Çıxılmaz vəziyyətlər və içimizdəki mən. Çıxılmaz vəziyyətlər həyat boyu bizi izləyən proseslərdir. Əslində, hər xırda bir problemi, hər xırda bir baş verəni biz çıxılmaz vəziyyət bəzən hesab edirik. Niyə? Çünki buna daxili hazırlığımız yoxdur. Bizim daxili mənimiz bir çox hallarda situasiyalara hazır olmur. Necə eləyək? Bax, bu daxili mənimizi necə adaptasiya eləyək proseslərə? Əslində, çıxılmaz vəziyyətlər bizi hər yerdə izləyir. Həm həyatda, həm iş prosesində, həm də ki, ən vacibi bizim özümüzün tərbiyəmiz prosesində, özümüzün mariflənməsi prosesində, öyrənmə prosesində. Bizim daxili mənimiz bir çox hallarda bizə mani olur və ya əksinə kömək eləməli olduğu halda kömək eləməkdə pasivlik hissi keçirir. Niyə? Daxili mənimizdə bu suallar niyə yaranır? Bu mövzunu müzakirə edək, qonaqları təqdim edin və başlayaq müzakirəyə. Peyman, ekstrasens, Məryəm Teymur, psixolog, metafizik, astrolog, tarolog, fenşuy üzrə mütəxəssis. Heyran İbrahim, ailə uşaq psixologu. Sərvər Məsum, şair. Gülşən Rüstəmova, klinik psixolog, ailə psixologu. Xeyrəddin Qoca, yazıcı, publisist. Xoş gəlibsiniz. Daxili mənin zədələnməsi prosesi əslində ciddi psixoloji bir məsələdir və əlbəttə ki, indi hörmətli psixologlarımız bu barədə danışacaqlar və bunun klinik tərəflərini də müzakirə edəcək əlbəttə. Amma ümumiyyətlə, manipulyasiya həm də mənbəyidir mən. O, mənlə manipulyasiya edə bilən adamlar var. Peyman, necə eləyirsiniz o manipulyasiyanı? Mikrofonu götürün, bizə də deyin. Mənə çox maraqlıdır. Biz heç nə eləmirik. Biz heç kəs gedib qapısından çağırmırıq ki, gəlimizə müraciət edin. Çıxılmaz vəziyyətlərdə demək olar ki, elə birinci ekstrasensiya müraciət edin. Nədir çıxılmaz vəziyyət və niyə gəlməlidir ekstrasensiyanına? Maraqlı sualdır. Yəni, siz də qeyd elədiyiniz kimi, çıxılmaz vəziyyət deyəndə hər kəsin özünə görə çıxılmaz vəziyyəti ola bilər. Kimsi işləri düz gətirmir, kimsi ailədə yola getmir, kimsi istədiyin əldə edə bilmir. Baxın, ailədə yola getmir, bunu çıxılmaz vəziyyət hesab edir və gəlir siz onu bu vəziyyətdən çıxarırsınız. Necə çıxarırsınız? Necə eləyirsə o təzdən yola gedir? O bizim öz üsullarımızdır. Üsullarımızdır. Hansı vəziyyətlər, məsələn, daha konkret deyə bilərsiniz ki, məsələn, 5 konkret vəziyyət ki, bu çıxılmazdır. Məsələn, 5 konkret... Və siz onu çıxarırsınız o vəziyyətdən. Mənim üçün çox maraqlıdır. Əsasən, müraciət eləyənlər daha çox ailə problemləri ilə, sevgi, məhəbbət məsələlərində müraciət eləyirlər. İkinci məsələ, ikinci yerdə duran problemlər qaynana gəlim problemləridir. Gedib barışdırırsınız, təxminən. Sonra? Çox vaxt barışmaq istəmirlər. İstəmirlər. Yəni, belə deyək ki, son sözü istəyir ki, mən deyim hər gələn. Qaynana gələndə o istəyir son söz desin, gəlin gələndə o istəyir son söz desin. Yəni, hər kəs öz sözünü demək istəyir. Təkcə qaynana gəlin də deyil. Yəni, ailədə ümumiyyətlə kim varsa, hamısı istəyir ki, özü, yəni ailədəki bütün fərdləri öz istədiyi kimi idarə eləsin. Yəni, öz fikri, necə deyim, doğru bilir. Ona görə də hər cür yola əl atmağa çalışırlar. Hər cür yola əl atmağa çalışırlar deyəndə nəyə nəzərdə tutursunuz? Yəni, birinci olaraq, konkret olaraq ekstrasensiyaya müraciət edirlər. Mən özümə müraciət edən insanlardan götürüb deyirəm bunları. Təbii ki, mən ya ekspert deyiləm ki, başqa sahələrə nə qədər... Yox, təbii, mən sizə özünüzlə bağlı sual verirəm. İnsanlar gəlir, deyir ki, mənim bu problemim var sizə. Bəli. Açıqca da deyirlər, hə, problemi? Açıqca da deyirlər, bəli. Kimsə olur ki, məsələn, baxırsan ki, yəni elə bir, yəni hətta qadın da deməyim, elə bir kişi gəlir ki, kənardan elə bilirlər ki, yəni kənardan elə bilirlər ki, deyəndə, yəni hər kəsin yanında sözü keçən bir adam olur, ancaq ailəsinin içində sözü keçmir. Yəni adam baxsa kənardan inanmaz da heç ona. Elə adamlar müraciət edirlər. Həqiqətən, ah çəkməli vəziyyətdir. Xeyrətindən çox dərindən ah çəkdi. Mənim xanım, maraqlı bir məsələ, biz yenə qayıdacaq bu məsələyə. Ümumiyyətlə, çıxılmaz vəziyyət var, yoxsa yoxdur? Biraz əvvəldən başlayaq. Əvvəldən başlayaq. Hər insanın özünün fərdi, psixoloji və fizioloji quruşuna bağlı olaraq, ətraf davranışa bir formada reaksiya verir.
və o reaksiya nə ilə bəslənib, nə ilə güclənib, nə ilə bugün yetişib, ona bağlı olaraq vəziyyət ya çıxılmaz olur, ya çıxılan bir duruma, ya da bəlkə də bir transformasiyaya geçə bilir. Birinci, çıxılmaz vəziyyət və mən özüm. Mən özümlə çıxılmaz vəziyyət və hər bir durum, elə bədənin ağlı özü də bir bütövlük deyil, bir birlik deyil. Bunların hər biri ayrı bir potensial gücdür ki, içimizi nə ilə bəsləyirik, onunla yetişir. Məsələn, mən içimi ağılla, güclə, bilimlə bəsləsəm, içimdə olan bütün potensialı, prioritetləri düzgün yerləşdirsəm, onun gücünü aktivləşdirib hərəkətləndirsəm, təbii ki, mən üçün çıxılmaz vəziyyət bir zadaça, bir durum olacaqdır. Mən onu çözəndən sonra sadəcə güclənib, transformasiya edib keçid edəcəm. Buna bir marşrut dayanacağı gibi baxa bilərik ya da bir keçid mərkəzi gibi baxa bilərik. Yox, mən içimdə daima iç səsimlə bir diyalog quracam, onu qınayacam, özümdə qüsurları çoğaldacam, kiminsə negatif prizmasını içimdə yaşadacam, kiminsə mənə dediyi, istədiyi yaşatmağa həyatı içimdə yaşadacam, mən təbii ki, məhv olacam və hər bir durum mənə çıxılmaz bir vəziyyətə dönəcək. Bunu mütləq çalışdırmaq, başa düşmək lazımdır. Yəni, sizin üçün çıxılmaz vəziyyət anlayışı yoxdur. Yoxdur, o bir zadaça adı transformasiya, evolution olmaq üçün, ağır sərhədlərimi genişləndirmək üçün və hər bir vəziyyətin ətrafında çoxlu ona gedən yol var, o da bilimdir, gücdür, özünü tanımaqdır. Məryəm xanım, haqlısınız nə mənada? Bəli, insan müəyyən şeyləri, situasiyanı bilsə, çıxılmaz olmaz vəziyyəti, haqlısınız. Amma bunu bilməyə də biliklər sistemi lazımdır, dünya görüşü lazımdır və yaxud da yaş təcrübəsi lazımdır, heç bunlar da kömək eləmir. Axı, hamı o qədər güclü deyil. Hər kəsin düşüncə tərzi eyni deyil. Hə? Ən azından hər kəsin düşüncə tərzi eyni deyil. Təbii və hər kəsin imkanları da sinkin deyil. Sadəcə patoloji doğuluşdan qüsur varsa, siz dediyiniz yol tapa bilər, yerini tapa bilər. Hər bir fərqli durumda yeni, innovasyon güclü dövrdə yaşadığımız üçün elə məktəbimizdən anatomiya, biologiyanı izləsək, dönüş etsək, doğuluşumuzun səbəbi, məsələn bir qadın həmilə olanda ondan izləməlidir, mən bədənimdə bir dəyişik gedir. O dəyişik hormonaldır, histir, emosionaldır. Bunları mən necə davranım? Yəni, özümüzü, reaksiyamızı hər saniyədə tanımağa yol axtarmalıyıq. Biz də elə onu dikta edirik ki, özümüzə dönək, öz mənliyimizi, mən dediyimizi bir ayrı şəkildə izləyib baxaq, oradan da bütün çıxış tapayım. Mən bunu mütləq deməliyəm. Sizin qoyduğunuz belə deyək də vəzifələr ki, var ya hər bir insana. O dediklərinizi hər kəs icra eləməyə mümkün deyil. Amma hər kəs xoşbəxt yaşamaq istəyir. Bəli, istəyirik. Hər kəs ağıllanmalıdır. Biz doğuluşdan 80 milyon neyronla gəlirik. Tamam, bircə saniyə. Hər kəs ağıllanmalıdır, amma hər kəs özünü hamıdan ağıllı bilir. Bircə deyil. Heç kəs özünü ağılsız bilmir. Bax, burada nə baş verir? Tamam. Əslən, bizim psixologlarımız da bu cür deyəcəklər ki, daxili gücümüz var və s. səfərbər eləyək, nə bilim, və s. və ilaxır. Amma bu adam deyir ki, heç nə eləməyin, gəlin, mən sizin əvəzinizi onu eləyirəm. Bu daha rahat deyilmi siz kimi səvəzini eləyəsiniz, hamını xoşbəxt eləyəsiniz? Bu bir müddətlidir yəqin, indi o öz işini özü bilər. Bilmirəm, bilmirəm, amma birinci ilə ilk baxışdan. Daima, burada çox bir funksiya ortaya çıxacaq. Məsələn, donor-vampir. İnsan fərqli bir boyutda özünü hiss edir. Məsələn, bir boyut relaks. Biz bəzən dərdlə necə bəslənirik? O dərdi başqasına yükləyəndə elə deyəndə ya da elə o mənsuliyyəti onun boyuna da atanda bir rahatlığa. Bu da bir donor-vampir bir sistemdir. Bu davranış var ya da fərqli davranış var. Mən özümü inşa edəcəm. Beynimdə olan 80 milyon neyronu araşdıracaq. O nədən 80 milyarda geçir, öyrənəcəm və orada gücü tapacam ki, sonra mənə çip qoyub o gücü çıxartmasınlar. Təbii ki, burada fərqli yanaşma ilə sözsüz, sözsüz. Amma biz indi müzakirə edəcəyik bunu. Sizin dediyiniz kimi fikirləşən neçə nəfər insan var? Mən diktə edirəm. İstəyən gələr qismətini dəyişər, öyrənər, araşdırar. Mənə deyil gələr, yəni öz axışına gələr. Ümumiyyətlə, biz insanlara mənlik dərsi keçə bilməliyik. Amma biz yeni dövrə keçid etdik. Yeni innovasyon dövrə keçid etdik. Gəlin hələ o suala cavab axtaraq. Xeyrətli müəllim, mikrofonu götürün, xahiş edirəm. Baxın, siz yazıcısınız birinci növbədə və əlbəttə ki, hər bir yazıcı obrazlar yaradır. Özə sizin daha çox üstünlük verdiyiniz janr, tutaq ki, satiradır.
və kəskin şəkildə tənqid də təbii ki, müəyyən obrazlar üzə çıxır. Neçə-neçə talilər yazmışsınız, yaratmışsınız? Neçə-neçə taliləri özünüz də görmüşsünüz, yaşınız da imkan verir. Vallahi, çıxılmaz vəziyyət nədir? Valla, çox talilər görmüşəm və yazmışam. Çıxılmaz vəziyyət bizdə, cəmiyyətimizdə çoxdur, həddindən artıq. Bax, məsələn, qadın xeylər, qadın, qız, evdə bir uşağı var, məsələn. Ailəsi yoxdur, dağılıb və yaxud ölüb, rəhmətli gəlməsə. İndi bu işə getməlidir. Saat 6-dan durur, tərin suyun içində, öldürür özünü ki, tez çatsın, saat 9-da işə çatsın da. Bir təhər ki, gəlir 9-da işə çatır, qapıda orada bir tabir qoyurlar. Təsəvvür edin, güya bu 5 dəqiqə işə gecəyəsə, dünya dağılacaq. Ona da qol çəkməlisən, ona da qol çəkməlisən. Sonra da bütün gün ərzində, o Azərbaycanlılar deyir, o sözü işlətmək istəmirəm, o ətrafındakı adamlar var, mənası danışırlar, biri ağalıq eləyir, xüsusən rəhbərlik. Mm-hmm. Mən deyirəm ki, heç vaxtı mən də rəhbər işçi olmuşam, bir dəfə olmuşam, bir işçi olmuşam, heç vaxt qadından soruşmazlar ki, hara gedirsən. Qadın səndən icazə alırsa, verməlisən. O birdən sənə çox üzrəm, deyər, filan yerə gedirəm. Bir deyirsən, deyirəm. Yəni, qadından soruşmaz, qadın da çox dəyişikliklər olur. Onun nəsə bir bədən ağrıyır, nəsə olur. Heç vaxt o qadından soruşmaq ki, hara gedirsən, bu mədəniyyətsiz sayıram mən bunu. Bizdə iş yerlərində insanları çox sıxışdırırlar. İnsanlar ağlaya-ağlaya evə gəlirlər. Axşam da demək, səhər tezdən gedirlər, səhər tezdən insanlar gedir. Nə var, nə var, 200-300 manat alacaq. Səhər tezdən qadın xeyla, o qadın, kişi və ya kimsə, ürəyi partlayacaq. Orada tabirə qoçatırlar ki, hə, güya bu vaxtında gəlir və ya vaxtında gəlmir. Sənə lazımdır bu. Sonra iş yerlərində mənasız yerə, səhərdən aşamadan otururlar. Heç bir iş yoxdur ortada. Məsələn, mən yadıma gəlir ki, biz qəzet buraxırdıq. Həftədə bir dəfə qəzetimiz çıxırdı. Ona görə də birinci gün bütün materialları hazırlayırdıq. Bir də axıra təzə xəbər saxlayırdıq ki, nəsə ola bilər də belə. Mən uşaqlara deyirdim ki, çıxın gedin gəzin dəniz qırağında. Gedin ailənizlə, uşağınızla məşğul olun. Nə oturmuşsun bu işdə? Mən konsulluqda da belə işlədim. Amma işin yoxdur. Burada boş-boş oturmağın nə mənası var? Adamları mənasız yerə işlərə otuzdururlar, hegemonluq eləyirlər. O rəhbərlik özünü göstərir. Bilirsiniz nə? Çünki savadsızdır. Çünki işini bilmir. Məsələn, adam var deyirsən ki, deyir ki, mən işəndən başım gücü olmuşdu, qutara bilməmişlərmi? Deməli, sən işi bacarmırsan. Mən belə başlayacağım. Mən 1000 dəfə bunları yazmışam, demişəm, heç kimin vecinə deyil. Bilirsiniz, bu işi bacaran adam o 10 saatlik işi 2 saatdə görə bilir. 2 saatdə. Siz də bunu bilirsiniz. Jurnalistika aləmində də bu var. Bir var yazını 10 saatdə yazırsan, biri mənə deyirdi bir dəfə bu Xalq Qəzisində, o var Komünist Qəzisiydi, şöbə müdürüydü. Məndə bir səhv tapdı, hərif səhvi, nəminə. Dedim, mən 3 dəfə yazıram. Yox, 5 dəfə, 5 dəfə, üzr istəyirəm ki, mən onu yazmışam, kitabımda var. Mən dedim, onda siz jurnalist deyirsiniz, şöbə müdürüdür, təsəvvür edin, mənə nəsə öyrətmək istəyir. Yazını bir dəfə düşünə yazırlar, bir dəfə də redaktə edirlər. 5 dəfə yazını niyə yazırsan? Deməli, bu adam savadsızdır, işini bilmir, qabiliyyətsizdir. Bax, belə adamlar həmişə hegemonluq eləyirlər, orada rəhbərlik eləyirlər. Haqlısız. Mən görürəm bunları, amma indi də görürəm. İndi də işi bacarmayan adamlar rəhbər işlərdə işləyirlər və onlar qətiyyən işlərində bacarmırlar, ağalıq eləyirlər, savadsızlıq eləyirlər. Onlar, o işçilərin, öz yanlarında işləyən işçilərin mənini öldürməklə. Bəli, onlar şəxsiyyəti öldürürlər. Hər bir, o mən dediniz bayaqdan, mövzunun bir tərəfi məndir. Mən o deməkdir ki, sən eqaiz olasan, heç kimi bəyənməyəsən, qiymət və hörmətsizlik eləyəsən, filan-filan, cəmiyyətə yapışmayasan, o demək deyil. Mən o demək ki, hər bir insanın bir şəxsiyyəti var. Məsələn, uşaq. Uşağa deyirsən ki, 12 yaşında uşağa, düymələri bağla, sənə soğuq olar. Heç vaxt sənə sözə, valideynin sözünə baxmır. Deyir, mənim 12 yaşım var. Mən bilməyim ki, mənə soğuq olur, ya isti olur. Bu psixologiyadır. Burada psixologlar var, deyərlər bunlar hamısını. Bəli, deyəcəklər. Psixologlarımız bəli, deyəcəklər. Bəli. Və burada mən ona görə elə belə demədim ki, bu klinik məsələdir həm də. Bəli. Çünki ego, super ego və s. bu araşdırılan tərəflərdir. Bu insanın şəxsiyyəti olmalıdır. Da şəxsiyyətsiz insan ümumiyyətli insan deyil. İnsan öz şəxsiyyətinə hörmət etməlidir. Amma bu demək deyil ki, sən kiməsə yuxarıdan aşağı baxasan, saymayasan, hörmətsizlik eləyirsən. Mən bayaq da dedim, cəmiyyətdən ayrı qoyasan özünü. Bunlar deyil. Amma bilirsiniz, bu insan şəxsiyyətinə bizdə toxunurlar. Bizdə bəli, insan şəxsiyyətdən alçatmaqdan zövq alırlar. Bu insan... həm mətbuatda var, hər yerdə var, televiziyalarda da var. Ən çox da, bəli, ən çox da və mən bunu buradan deməliyəm. Siz çox haqlı qeyd elədiniz iş yerləri ilə bağlı. Həqiqətən də bugün ölkədə elə bax bu situasiyada
birinci yerdə təbii ki marketlər gəlir, ticaret mərkəzləri gəlir. Çünki işçilərin əməyinin sui-istifadə olunur. Daha dəqiq isə sui-istifadə deməzdik, istismar olunur. 8 saatlik iş saati qalır bir qıraqda, saatlarla əlavə edirlər işə. Neçə saatlar o insanlar ayaq üstə durur, onların əmək təhlükəsizliyi məsələləri ümumiyyətlə düşünülmür və o qədər onların problemlərlə üzləşdirilir ki, sözün əsli mənasında yəni belə istismar da ola bilməz. Bilirsiniz, mən çox ölkədə olmuşam, bir 30 ölkədə olmuşam. Məsələn, 81-ci ildə Yugoslaviyada olmuşam, məsələn, Çexiyada olmuşam. Orada saat 2-dən sonra qadınları işlətmirlər. Deyirlər, çıxın, gedin evinizdə ailəniz var, uşağınız var, əriniz var. Gedin ailənizlə məşğul olun. Saat 2-dən sonra iş yoxdur, məsələn. Yox, təbii ki, indi iş rejimlərlə bağlı müxtəlifdir. Məsəl üçün, Makedoniyada və yaxud da Norveçdə iş çox tez başlayır. Saat 7-də, 8-də başlayır. Siz bilirsiniz ki, ruslar 6 tamam olan kimi hələ 6-ya 1-5-10 dəqiqədə qalmış, tez yüz başlarını düzəldirlər, başlarını da səşlərini darayırlar, 2-3 saat 6 tamamdan nişanlısı qapıda gözləyir. Onu saxlama olmaz, işini heç zaman işini saxlama olmaz. Həm də başqa bir məsələ də var və bu maraqlıdır. Misal üçün, dediyim kimi, elə ölkələr var ki, orada saat 4-də iş bitir və məntiq də var. 4-də işi bitir, gəl evdə, tutaq ki, hazırlıq görür ki, axşam gəzintiyə çıxsın. Bizdə iş saat 6-da qutarır, 7-də də teatrda tamaşalar başlayır. İndi siz mənə deyin, necə o çatdırı gedib baxarlayacaq? Real deyil. Sonra deyir ki, niyə getmirik teatra, niyə getmirik digər mədəniyyət hadisələrinə? Bu da var, bəli, haqlısınız. Gülşən xanım, məni, içimdəki məni qorumaq üçün hansı situasiyalardan qaçmaq mümkündür? Zədələnməsin mənimi, sizcə? Ümumiyyətlə, hər bir insanın daxili aləmində, içimdə, siz demişkən, 200-ə yaxın mən olur. Bu bir mən olmur. Bu, müxtəlif mənlərdir. Hansı ki, müəyyən situasiyalara uyğun formalaşdırılmış mənlər olur bu elçiməli. Amma məsələ burasındadır ki, bizim göstərdiyimiz mən, bu obraza girdiyimiz mən, bu bizim istədiyimiz mən deyil, bu ətraf mühitin tələbinə uyğun olaraq, tərbiyəmizdən əlaqələnərək, məktəbdə oxuduğumuz məktəblə əlaqələnən, təlqinlə əlaqələnən bir mən obrazı formalaşdırırıq. Formalaşdırılmış bu obrazı rahat-rahat hamıya təqdim edə bilirik. Çünki bu, ictimai rəyə əsaslanan bir obrazdır. Amma içimizdəki mənə dönüş nöqtələri nə zaman baş verir? Enerji patlamaları zamanı baş verir. Çünki həqiqətən hər insanın özünün resursu, özünün potensialı, özünün emosional bir vəziyyəti vardır ki, o bəzən idarəçilikdən çıxır. Nə qədər biz onu korrektə etməyə çalışsaq da, o öz sərhədlərini aşmaq istəyir. Həmən zaman içindəki mənmiş kimi davranırıq, amma əslində bu da deyil. Bilirsiniz necədir? Çox bir belə izah eləmək istəyirəm. Rahat-rahat hamımızın dilinin əzbəri olan, indi hal-hazırda gündəmdə olan fikir var ki, mən göründüyüm kimi deyiləm. Fikri var. Amma bu dəqiq belə deyil, 100% belə deyil. Bilirsiniz necədir? Çünki dönüş edən zaman insanlar, mən işimdən dolayı bunu bilirəm, rahat-rahat da ifadə edə bilirəm bunu. Hər halda 20 ilə yaxın olacaq təcrübəm. Amma Peyman bəydən rahat deyə bilməyiniz. Hə, o daha rahat deyil. Buyurun. Dəqiq bildiyim məsələləri çox rahat ifadə edə bilirəm. Analizlər zamanı, adətən də psixoanaliz zamanı bəlli olur ki, əslində içindəki mən sənin heç düşündüyün mən də deyilmiş. İçindəki mən də fərqliymiş, Elçin müəllim, hətta təsəvvür eləyin. Yəni, içindəki mənim belə sənin düşündüyün mən olmama şansı daha çoxdur. Bu içimizdəki mənə dönüş etmək hər zaman lazımdırmı? O sualı da individualdır, insana xasdır. Fərdi. Bəzi insanlar üçün qeydiyi obraz, belə deyək də, sadə dildə ifadə eləsə, qeydiyi bir don kimi. Onun üçün çox rahatdır bu mühitdə fəaliyyət göstərmək. Gülşən xan, bu yerdə bir qoymaq istəyirəm. Keyfiyyətin və halallığın nişanəsi, min bərəkət, halal neymət. Ağız dadınızı dəyişəcək manqal üstü ət məhsulları, tam yeni texnologiya, keyfiyyətli xam malla, ədvalarla, halallıq və dürüstlüklə hazırlanan manqal üstü fərqli bir daddır. Doktorskaya və Lübitsinskaya texnologiyası ilə hazırlanır. Həm dadı, həm keyfiyyəti ilə seçilir. Tam halal qaydada hazırlanır. Manqal üstü, dadların üstü, min bərəkət, halal neymət. Budur əsl keyfiyyət. Dünyanın yeganə sənaye universiteti
Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır. Amma sizə yox, The Times şirkəti sizə fürsət təklif edir. 90%-lik endirim, ildə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər. Universitetin diplomları bütün dünyada tanınır. The Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və övladınız mükəmməl təhsil alsın. The Times, indi təhsilin zamanıdır. Gülşən xanım üçün çıxılmaz vəziyyət nədir? Həyatımın müəyyən dönəmlərində, daha gənc dönəmlərində ehtimal ki, çıxılmaz vəziyyətlərin dolu olduğu bir mühitdə yaşadığımı düşünürdüm. Amma hal-hazırda mən düşünürəm ki, bu ataların dediyi bir söz var. Həqiqətən də ona güvənərək deyirəm ki, ölümdən başqa hər şeyə çarə var. Yəni, çarəsizlik deyilən bir məfhumu beynimizdə formalaşdırırıq. Yoxdur axı, yoxdur, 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 elə baxın, deyil. Bəzən çarəsizlik istəyirik. İş yeri axtarır, iş tapa bilmir, çarəsizlikdir. Elçin müəllim, bu bilirsiniz, əslində iş yerləri ilə bağlı olaraq... Misal üçün mən dedim iş yer. Deməli, iş yerləri, bugünkü iş yerlərinin seçimində insanlar nəyə söykənərək özlərini iş axtarır? Nəyə söykənirik? Bilmirəm. Bax, görürsünüz, biz daxili resursumuza, çünki hüququmuzu, vəzifəmizi bilmirik. Nə hüququmuzu düzgün bilirik, nə vəzifəmizi düzgün bilirik. Çünki biz yönələn zaman işə nə cür yönəlirik? Gəlin, birinci ondan başlayaq. Maddi baxımdan mı yönəlmək? Bu da normaldır ki, maddi baxımdan yönəlmək normaldır. Zövq almaq üçün işləmək bu da normaldır. Ehtiyac üzünə. Amma dəqiqləşdirilməmiş, fərqində olmadan sadəcə dırnaq arası bir iş axtarırıq. Və məmnunsuzluq zaman-zaman hamıda olur. Bütün işçilər öz müdiriyyətinə qarşı hər zaman nəsə bir tələb gözləyir, nəsə bir gözləntisi olur və hər zaman üsyan mövqeyindədir. Bilirsiniz, yüksək vəzifədə işləyib, hətta öz müdürünə olan ən qədər insan var. Axı bu deyil təkcə. Məsələləri qarışdırdıq. Biraz qarışdırdıq. Siz dediyiniz başqa bir şeydir. Bu səhvdir. Nəyi səhvdir? Deyim sizə. Mən baş konsul işləyirdim birisi İstanbulda. Birinci gündən getdim, aeroportu mənə qarşıladılar. Mən onları yığdım başıma. Dedim, birisi nə var? Mənim bir gün fərmanımı verib göndəriblər, sərəncam verib göndəriblər. Sabah da çıxarda bilərlər. Mən bunu başa düşürəm. Ona görə biz gərək qardaş kimi, dost kimi bir yerdə işləyək. 5 il, 4 ay. Bir dənə söz söhbət olmadı. Soruşa bilərsiniz, o adamların sağdılar, eşidirlər bu söhbətləri də. Heç bir söz söhbət olmadı. Bir yerdə yeyirdi, bir yerdə içirdi. Allah eləməsin, pis yerə zədə bir yer getmirdi, heç şey olmurdu. Çox mehriban bir kollektiv yaratmışdıq. Mənə gəlir ki, mehriban kollektiv müdiriyyətdən asılıdır. Müdiriyyətdən asılıdır. Heç mümkün deyil ki, siz deyirsiniz ki, hamı müdiriyyətə qarşı müharibə eləyir falan. Yox, belə deyil. Qətiyyən belə deyil, tamamilə başqadır. Gəlin müdiriyyətin özü dünya görüşü olsun, ləyaqəti olsun, səmimiyyəti olsun, mədəniyyəti olsun, şəxsiyyəti olsun, danışığını bilsin. Bizdə belə deyil, bizdə müdiriyyət tanımsa çoxsu, çoxsu, hamısını deyə mənim, yaqın ki, belə yaxşıları da var. Hamısı əmir eləyir, hamısı elə bil ki, bu əgər müdürsə, kiminəsə üstündür. Məsələn, elə ər-arvat münasibətlərində, məsələn. Mən yaxın, çox yaxın adam, qardaş hesab elə, deyək qardaş. Deyir ki, mən arvadı deyini yanmışam, gecindir mən qulluğumda durmalıdır. Deyirim, yaxşı. O qadın bir ayda evdən çıxmır. Bir ayda o balalarının evdə ürəyi partlayır bu yan hissində. Sən onları aparır gəzdirirsən, sən onları teatr aparırsan, heç olmasa ayda bir-iki dəfə restoran aparırsan. Ha, pul yoxdur. Deyirəm, yaxşı, deməli sən onun şeylərini yerini yetirmirsən də. Bu qadından nə tələb edirsən? Sən nə istəyirsən? Mən də həmişə də tərkibimdə, mənim üç qızım var deyə qadınların tərəfindəyəm. Amma ola bilər, mənim də səhifim var, çünki pis qadın da ola bilər, amma mən görməmişəm. Ən pis qadın bu kişilərə baxanda yerə yaxşıdır. Elədirmi Sərvər müəllim? Bu nə antik kişi təbliğatıdır? Bircə kəlmə. Sizin sadaladığınız keyfiyyətlər tək müdürlərə xas olmalı deyil axı, Xeyrəddin müəllim. Bu bütün insanlara, bu bütün insanlara xas olmalıdır. Maraqlı bir şey dedi. Təcrübəmi də görmüşəm ki, qızları çox olan kişilər həmişə qadınların tərəfində olurlar. Haqlı olsa da, haqsız da olsa. Evdə qadın çoxdur da, səs çoxu onlara məxsusdur, məcburdur. Elə bir qorxular qadınlardan da. Sərvər müəllim, belə mi asandır bu çıxılmaz vəziyyətlərin qət eləmək? Xanımlarımız çox arxayın danışdığına görə. Əslində, bizim hədislərdə də var bir şey, yəni nə? Ağıllı adamla aqil adamın fərqi nədir? Ağıllı adam düşdüyü vəziyyətdən çıxış yolunu axtarır, aqil adam o vəziyyətə düşmür. Yəni bu məntiq ilə o deməkdir ki, oxumaq və bütün ən pis situasiyaları
daf eləmək lazımdır. Onun üçün elmi oxumaq lazımdır. Və ikinci, dini yönləndə həmişə insana deyiblər ki, ən çətin anlarda belə səbr edin. Səbr edin, Allaha güvənin və o anı aşacaqsınız. Yəni, bu çox gözəl bir şeydir. Xeyrətli mənim səbr eləyə bilmir. Eləməsin. Yəni, hər kəsin bir düşüncəsi var. Mən də insanlara həmişə demişəm, səbr edin. Və səbr edə 30 illik bir, deyək ki, bariyeri aşmışıq. Sərhədlərimizə ulaşmışıq. Biz səbr eləmişik. Hər an səbr eləmişik. Və bu müstəqillik dövrü də, hələ mən çox şeylər demək istəyirəm, amma biraz bəlkə də verişin yönünü dəyişmək istəmərəm. 30 illik bu zamanda bizim insanlarımız dünyaya açılıblar. Dünyanın hər şeyini Azərbaycana gətiriblər və Azərbaycan artıq haradadır. Nə demək istəyirəm? İnsanlarımızın psixologiyası artıq fərqli deyək ki, yerlərdir. Bunların hamısı bu düşünülmüş deyil. Düşdüyümüz vəziyyətdən irəli gəlir. Psixologiyamız biraz pozulub, biraz yox, çox pozulub. Həm müharibə vəziyyəti, həm qaçqınlıq məsələsi, həm işsizliyi bayaqdan deyirlər. Adam 500-600 bal toplayır, yerini müəyyənləşdirə bilmir. İstəmədiyi bir, deyək ki, ixtisasa gedir, çıxır. Adam başqa yerə gedəcək. Və özünü salır çıxılmaz vəziyyəti. Bəli, çünki o başqa bir yerə gedəcək, arzusu başqa bir ixtisasdır. Amma burada gedir, istəmədiyi bir ixtisas öyrənir. Ondan sonra da gedir, dedikləri kimi, bir müəssisəyə, orada da adamlarla uyuşa bilmir. Çünki ixtisas uyğun deyil. Biraz, məsələn, iş, biraz... Şəhsi müəllim, heç kəhsiz oranları oxutmurlar. Hara qəbul olmuşsan, olmuşsan, oxumursan. Məsələ budur. Bugünləri Azərbaycanda, yəni biz öz cəmiyyətimizdən danışırıqsa, Azərbaycanda... Yaxşı, ona bir sual var, haqlı bir sual var. Bizim cəmiyyət nə dərəcədə daxili suallarını, tərəddüdlərini həll eləmək üçün məsləhət eləməyə açıqdır? Təəssüf, çox təəssüf ki, buradan başlayalım. Mən həmişə deyirəm ki, ideologiyanı psixologiya üzərində qurmaq lazımdır. İnsanların onu təkcə siz demirsiniz, ümumiyyətlə mahiyyəti onun elədir. Yox, bu belədir. Yəni, mən ətrafımda olanlardan danışıram. Bu dövr olub. Bu belə olmalıdır. Cəmiyyətin vəziyyətdən razı olduğu dövr olub, ümumiyyətlə. Tam heç vaxt ola bilməz. Yox, o ola bilməz ki, mümkün deyil. Amma ümumi məmnunluq dərəcəsi var da. Qismən bəzi şeylər var. Məsələn, deyək ki, İndi bayaq xanımlardan dedilər, bəli, kişilər xanımlarının yanında olmalıdır, qızlarının yanında olmalıdır. Bu, başqa cür ola da bilməz. Xeyrətli mənim bayaq danışanda boşanmış qadınları elə yazıq göstərdi ki, amma indiki evli qadınlar boşanmış qadınları həsəd aparır. Mən sizə bir şey deyim ki, qadınlar... Bir dəqiqə, cümlə necə oldu? Evli qadınlar indi boşanmış qadınları həsəd aparır ki, heç kəsdən icazə almadan gəzməyə də çıxır, alış-verişə də çıxır. Həsəd aparırsınız? Ən azından alimentini alır. Olacaq bir şey deyil. Elə bir şey düşünməyin, elə deyil. Qadınlar, bugünkü qadınlar kişilərdən çox mətindilər, çox iradəlidirlər, çox inatkardırlar. Ailələrinə də sahib çıxan çox qadın var. Elə bir şeylərdə deməyin yeri yoxdur. Bugün biz cəmiyyətimizi niyə qura bilmirik? Bir cədək, ona gələcək, o məsələyə gələcək. Burada çox ciddi bir məsələ. Heyran xanım, bu belədirmi? Bilirsiniz necə, Elçin müəllim? Hər kəsin özünə görə doğruları var, özünün yaşam tərzi var. Ola bilər müəllimin qarşısına bəlkə elə gələn insanlar, yəni müraciət edənlər olub elə bir şeylərdə, yəni ki, onlar rastlaşıbdır. Amma bu əsas vermir axı hamı haqqında o söz deməyə. Amma bu, hər kəs üçün, hər kəsə şamil ediləcək deyə bir şey deyil. Qadınlar azadlıq axtaranda birinci fikirləşirlər ki, ərə getdinsə azad deyilsən. Yəni, çoxları da azad olmur, onu da deyək. Sərdən bir sizə, mənə çox maraqlıdır. Müraciətlər yəqin çox olub bu barədə. Oya görə çox olur, yəni mən olan müraciətlərə görə deyirəm. Çıxılmaz vəziyyət. Nədir sizin? Bilirsiniz, mən belə deyəcəm, Elçin müəllim. Ola bilər, Gülşən xanımdan tam razıyam. Yəni, daha gənc yaşda olanda, uşaqlıq dönəmi olsun, bir 18, 20, 25 civarı filan, o zaman insanın həyat təcrübəsi daha biraz az olur, bilikləri mənə gəlir daha az olur, yaşadıqların, həyat təcrübəndə praktikaların sənin az olduğu üçün olub. Şəxsən məndə də çıxılmaz gördüyüm, çətin məqamlar, çətin anlar olub məndə də. Yəni, bunu nə qədər biz inkar etsək də, efirdən izləyirlər, yəni bu doğru olmaz, səmimi olaq. Bir var çətin vəziyyətlər, bir var çıxılmaz vəziyyətlər. Arasında çox böyük fərq var. Çətin vəziyyətlər, özü də çətin vəziyyətlər sizin üçün. Mənim suallarıma cavab verirsiniz. Amma çıxılmaz deyil.
Mənim ama dediğim yani çıxılmaz bir vəziyyət, o sadece bir ölümdür. Yani Gülşah xanım dediği kimi eyniyle onun. Yani ondan o tərəfə insan çünkü elə bir gözəl biçimdə yaradılıb ki, onu bacarmayacaq. Mən özür istəyirəm, mən bunu mütləq deməliyim. Biz bunu sözdə deyirik ki, hə, bircə ölümdür çıxılmaz vəziyyət. Amma biz ölümü çıxılmaz vəziyyət hesab eləmirik. Mən bir şey deyim, Elçin mənim. Məncə də. Və biz bunu təbii bir şey kimi qəbul edirik. Baxın, bir şey deyəcəm. Qanun uyğunluq kimi qəbul edirik, talih kimi qəbul edirik. Normalda gəlin, oturaq, məsəl üçün, düşünək ki, tutaq ki, bir adam öldürmüşük, məsələn deyirəm. Estağfurullah, bunu mən əsla təbliğ etmirəm. Adamı öldürmüşəm, necə eləyəcəm, bunu hara qoyacam, nətər... Gəlin bunu düşünək məsəl üçün. Normalda bizim ağlımıza gəlməyəcək, düzdür mü? Çıxılmaz, elə-belə oturmuşuq, danışırıq. Amma həmin situasiyanın yerində elə gözəl beyin aktivləşir ki... Bir dəqiqə, fikir verdinizmi? Bizim xanımız ən adi misal kimi insan öldürməyi seçdi. Baxın, yəni sizin dediyiniz çıxılmaz durum deyirsiniz. Mən ən o tərəfini deyirəm, ötəsini deyirəm. Həmin dönəmdə beyin elə gözəl bir aktivləşmə gedir ki, insan özünü belə tanıya bilmir. Məni çıxır üzə. Normalda, bəli, həmin o egosu, həmin o məni üzə çıxır. İllərlə gizlətdiyin məni çıxır situasiyalarda. Bəli, situasiyaya görə dəyişir. Bəs bunu niyə demirsiniz? Deyirik ki... Yox, siz biraz... Beyin aktivləşəndə... Bax, beyin aktivləşəndə, həmin o situasiyaya görə beyin aktivləşəndə insan hətta öz-özünü belə tanımır. Söhbət insan qətlindən getmir, söhbət müharibədən gedir və s. Ona bu situasiyaları müqayisə eləmək olmaz. Çox fərqli situasiyalardır. Amma çıxılmaz vəziyyət bilirsiniz mi nədir? Misal üçün, Sərvər müəllim dedi, oxuyub yüksək bal toplayır, istəmədiyi bir fakültəyə girir, qalır çıxılmaz vəziyyət. Hamısı kimi deyil. 4 ilini oxusun, valideyninə təhvil versin diplomunu, sonra geçsin öz taliyini yenidən seçsin. Hamı elə deyil. İkincisi, qəbul olunur, oxuyur, pulu çatmır oxumağa. Təkcə ödənişli təhsildən getmir söhbət. Ödənişi qoyuram mən bir qırağıda. Universitetdə təhsil almaq nə qədər əlavə xərc tələb edir. Ailəsinin buna gücü olmur. Bax, o çıxılmaz vəziyyətdir. Və eyni zamanda bitirir, hətta əlaçı bitirir, fərqlənməklə bitirir. Sonra məlum olur ki, cəmiyyətə bunu oxuduqları ümumiyyətlə lazım deyil. O yüzə lazım deyil. Çünki qohum qardaşlarını məmurlar bütün mümkün vəzifələrə yerləşdiriblər. O qohum qardaşlarını da bütün mümkün qohumları hər yeri tutublar və ona günəş altında yeri yoxdur. Bax, budur çıxılmaz vəziyyət. Məryəm xanımın modeli ilə bağlı heç kimi işlə demədi, amma mənim maraqlandıran eşidə bilmədiniz. Məryəm xanım əslində çox belə ağır bir yük qoydu hər birimizin üzərinə və açıq deyək ki, indiki rutinimizdə, gündəlik rutinimizdə bütün onları nəinki eləmək mümkündür, o ətrafda fikirləşmək mümkün deyil. Başqa, bəlkə biz hüquq məsləhətxanası var bu ölkədə, qadın məsləhətxanası var, bilməm, işləyir, işləmir, yəni ümumilikdə belə orqan olaraq, təşkilat olaraq var. Amma insan məsləhətxanası yoxdur, psixoloji məsləhətxanalar yoxdur, psixoloji mərkəzlər var, amma məsləhətxana deyirlər, məsləhət verəcək insanlar da deyil. Siz elə gəlmirəm ki, dedikləriniz çox çətindir. Çətin o zaman olur ki, biz doğrudan da başqalarından bunu gözləyəndə, başqalarına müraciət edəndə və biz başa düşməyəndə ki, biz doğuluşdan güclü konservatizm və stop formada yetişirik. Ailənin qoruması, stop etməsi, nə qədər bizə uşaqlıqdan olmaz, stop, lazım deyil deyiblərsə, o qədər də biz bugün özümüz-özümüzdən yardım alamayacaq, mütləq peşəkərin yetişməsini gözləyəcək ki, o bəlkə də bilir, mənim anam niyə mənə stop deyib, mənim içimdə emosiyamı, enerjimi blokaj etdi və bugün məndə o impuls beyində çalışmır. Çox xanımlarımıza dinlədik. Üçü də o qədər məsələyə akademik və elmi yanaşdılar ki... Akademik yanaşdılar, Elçin müəllim. Amma sadə vətəndaşlar olan heç birinin, heç bir cümləsində olsa başa düşmədi. Yəni, bu verilişə baxanların heç biri başa düşmədi, onların heç birinin. Çünki dəyişməklərinə artıq zamanı, vaxtı gəlmişdir və istər-istəməz, nə qədər biz termin, elm danışsaq, bunun sübütü var ən azından, kitabı var, onlar da o qədər araşdırma, analiz nəticəsində inşa olmaya başlayacaqlar. Bəlkə, Məryəm xanım, icazə verək, el dilində izah eləsin, çıxılmaz vəziyyət nədir və... Bir dənə verilişlə... Yəni, insanlara, cəmiyyətə dərs keçmək olmaz, mənliyə öyrətmək olmaz. Biz oturmuşuq, sadəcə müzakirə edirik ki, bugünkü vəziyyət nədir, nə yerdədir. Yaxşı. Hər kəs öz səhvini görə bilirsə, görür. Görə bilmirsə də görmür. Aydın da, bunun başqa yolu yoxdur. Kimə desən ki, sən səhvsən, psixoloji cəhətdən yəqin ki, bunu bilirsiniz. Kimə sən səhvsən, desən, biraz da dirənəcək ki, yox, mən düzəm.
Siz onu deyirsiniz. Əsas ki, psixologiya sən səhvsən demir. Sənə bir neçə alternativ yönlər görsədi. İnsan özü gedir. Ölkədə insan yetişdirmək məsələsidir. Yəni, bu Mövlana Cəlaləddin Rumi də deyir, bir mən var, məndə, məndən içəri. Baxın, o məni, bayaq xanımlar da ona toxundu, o məni yetişdirmək lazımdır. Bunun üçün də aşağıdan başlayıb bir insan yetişdirmək lazımdır ki, o... Yox. Çox ümumiləşdirməyək. Təbii ki. Ümumiləşdirməyək. Detallar bizim üçün. Nümunədir. Detalları göstəririk, situasiyanı göstəririk, bayaq söyləndi. Situasiyada açılır. Hər bir xüsusiyyətimiz, mahiyyətimiz açılır. Məsələn, bu verilişdə mən bilmirdim ki, Gülşən xanımın çox ciddi aqressiv cəhətləri də var. Amma bu verilişdə açıldı misal üçün bugün. Daha dediniz ki, başa düşmürlər. Yəni, baxan başa düşməyəcək nə deyildi. Siz nə dildə danışırsınız ki, onlar anlayırlar? Deyin bəki, biz də bu dildə danışırıq. Yəni, insanların konkret probleminden danışmaq lazımdır. Buyurun. Bax, nədir sizin üçün çıxılmaz vəziyyət? Çıxılmaz vəziyyət, yəni, məncə, ağıllı, risk eləyən insanın hamısında çıxılmaz vəziyyət olmalıdır. Çıxılmaz vəziyyət o insanda olmur ki, sadəcə, necə deyim, həyatında olandan barışır. Məsələ biz nədir? Bizim hər verilişdən sonra sizi axtaran insanlar bizə də zəng edirlər və niyəsə bizdən soruşurlar. Nə istəyirlər ondan sizdən? Bax, tutaq ki, zəng edib nə istəyirlər? Məsləhət istəyirlər, tövsiyə istəyirlər? Yəni, məsləhət istəyənlər də var, eləsi var, iş adamlardır, ümumiyyətlə. Məsələ budur, baxın. Deməli, ölkədə o çıxılmaz vəziyyətdə qalan insanlar bir ümid axtarırlar, ümid yeri axtarırlar, ümid və gəlirlər çıxırlar bunların üzərinə. Bunlar da onları yol göstərə bilməz. Çünki iki yol var, iki yol var. Göstərə bilməzsiniz. Biri elmdir, öyrənəcəksən, burada onu tapamasan da başqa yerdə sənə onu sahib çıxacaqlar. Və biri də ki, bir dəqiqə... Elm öyrənmək fikrində həvəsində deyil. Çünki 11 il oxuyur ki, işdə qəbul olacaq. Sizin üzərinizdə də. Heyran xanım, niyə üzərinizdə danışır? Ona görə gəlirlər. Çünki asan yol və yaxın yol sizə gələrdir. Ondan o tərəfə deyil. 5 ildə oxuyur, bir dənə diploma almaqdan ötürü. Ay qardaşım, diplomdan danışmıram. Mən anlayıram ki, yaxınla asan yol sizə qədərdir. Amma onlar biraz, deyək ki... Amma başqa fikir səsləndi. Heyran xanım burada, belə deyək də, eyni vaxtda səsləndirdi və siz cahilliyi təbliğatda ittiham elədi. Mən elə gəlir ki, elmi təbliğ etsək, cəmiyyət də düzələr. Cəmiyyəti də düzəltmək üçün birinci ilk öncə özümüzdən başlamalıyıq, mən düşünürəm. Biz ətrafı dəyişə bilməliyik, biz birinci özümüzü dəyişməliyik. Düzgün formalaşmalıdır, bunların hamısı mərhələ-mərhələ həll olmalıdır və belə adamlara ehtiyac olmamalıdır. Mən bilmirəm. Mən Quranı 4 dəfə oxumuşam. Təsəvvür edirsiniz, 4 dəfə oxumuşam. Və orada insana bir şey öyrədirlər. Burada belə bir fikir səsləndi. Sərvər müəllim deyir ki, neçə dəfə oxumağınızın rolu yoxdur. Yox, elə deyil, o bilməz ki onu. O bilməz. Elmi oxumağın sonu yoxdur, o bilməz. Quranı oxuyarsan, Quran böyük düşüncədir. Adam 11 il oxuyur, gedir, istədiyi ixtisasa girə bilmir. Deməli oxumuyor, deməli oxumuyor. Biz də oxumuşuq, oxuyanlar da gedir ən yaxşı yerlərdə. Mən də pedagoji universiteti bitirmişəm, mən də müəllimdir ixtisasım. Mən yenə deyirəm ki, siz özünüzü təbliğ edin. Amma mən müəllimlikdən bir ayda qazandım, yaşayın. Amma bizim insanların təhsili ilə işimiz olmasın. Bizim gənclərimizin böyük gələcəyi var. Onların hələ bu vətənə böyük xidmətləri var. Bu Azərbaycanı birləşdirmək var, Azərbaycanı gələcəyə aparmaq var. Siz nədən danışdınız? Bunu məni efirdə izləyənlər də bilir. İstəmədiyim ixtisası qəbul olmuşam, oxumuşam, diplomu kənara qoymuşam, yenidən sevdiyim ixtisası olaraqdan psixologiyanı seçmişəm. Yəni, ola bilər, mən də onu demək istəyirəm ki, şəxsən bugün mən bunu efirdən təbliğ edirəm sevə-sevə. Yəni, bugün bu alınmayıbsa, biz pes etməməli yaxı. Yaxşı, ona başqa bir soru. Ömrümüzün sonuna qədər biz istəmədiyimiz bir şey edə bilməli yaxı. Gülşən xanımın aqressiyası sizcə nə ilə bağlıdır? Gülşən xanım, məni görən kimi getdi burada. Getdi burada. Niyə? Niyə? Sizcə niyə? Baxın, siz bizdən daha çox bilirsiniz də o məqamları. Yəqin ki, ötən verilişlərdə bir yerdə olmuş olur. Amma Gülşən xanım elə qadınlardan deyil, o kişilərə nifrət eləmir məncə. Mənim yanımda kim otursa, mənim əksinə danışa bilmir, ona görə getdi. Sizin qüvvənizdən, təsirinizdən qorxurlar. Əslində, enerji verici bir adam olmalıdır. Yəni, doğrudan enerji verməlidir. Məriyyəm xam dedi o məsələni. Qulaq astım. Vampir və... Mütləq sizdə bir enerji olmalıdır ki, yəni yanınızda olan, söhbət elədiyiniz adamlara o enerjini impulsu verəsiniz ki, o sizin nə dediyinizi
kabul eləsin. Yoxsa elə boşuna danışıb onları yola salmağınla o iş deyil. Yəni nə demək istəyirəm? Elmli adam enerjili adam olur. Yəni onun içində bir işıq olur. Elmli adam insanlara nəyin nə olduğunu anlada bilən adamdır. Mən ona görə deyirəm ki, birinci elmindən yapışmaq lazımdır. Təhsil başqa şeydir. Siz desəz də, deməsəz də, vallahi elmsiz adam savadı, boş yaşayır, cahil yaşayır. Onları bəlkə öyle daha xoşbəxt. Mən sizə bir şey deyim, elə düşünməyin. Mən niyə, sizə bir şey... Niyə? Bizim bir çox cahillərimiz daha yaxşı yaşayırlar. O da var. Bağ evləri də var. O da var. Böyük hasarları da var. Bahalı maşınları da var. Cahillər bugün Allah insanı yaradıb. Allah insanı yaradıb. Bu insan özünü yetişdirir, bir də Allaha dönməlidir. O cahillər dönə bilməz. Heç onun mən belə haqqında düşünmürlər. Bugünkü o düşünməsin. Yəni yaxşı düşünən çıxıla bilmirsənsə o dünyadan dəli bilsin. Burada belə bir söz səsləndi, belə bir fikir səsləndi ki, hörmətli psixoloqlarımız bunu dedilər, ikisi də dedi bunu, ki, müəyyən bir yaş var ki, o yaşda düşünürlər ki, çıxılmazdır vəziyyətlər. Müəyyən bir yaşdan sonra insan onunla uğraşmır. Yox, yaşın fərqi yoxdur, çıxılmaz vəziyyətlər. Yoxdur. Çıxılmaz vəziyyət odur ki, artıq planları dəyişirsən. Məsələn, xanım özü də dediyi kimi, oxudu evdəkilərin istəyi ilə. O da dedi axı, yaşın elə bir dövrü var ki, çıxılmaz vəziyyətlərlə üzləşirsin. Bir dövrlə üzləşməməlisən. Amma siz o dövrü keçənlərlə üzləşirsiniz. Xeyr, insan əgər inkişaf eləməyə çalışsa, risk eləyirsə işində, çıxılmaz vəziyyətindən nə baxsa üzləşməlidir. Həmişə işlərin hamısı 100% əla getmir. Deyir ki, hamı risk etməli deyil, maraqlı yanaşmadır. Mikrofonu desəz biz də işləyirik. Siz necədir? Risk eləməyən insanlar mənim üçün tənbəl, aciz insanlar. Sizin üçün elədir də o. Sizin üçün. Yəni, amma əslində elə deyil axı. İnsan əlində olanla razılaşmamalıdır axı. Yox, elə deyil. Sizin üçün elədir, bu sizin baxış prizmanızdır. Biz sizinlə razılaşırıq ki, bu sizin baxış prizmanızdır. Amma siz bizim baxış prizmamızla razılaşmaq istəmirsiniz. Hər kəs individualdır, fərdidir. Bu bir seçimdir. İnsan seçə bilər. Psixoloqa müraciət etsin, ekstrasensə müraciət etsin, ara həkimlə müraciət etsin, eldirində desək və ya getsin professora. İnsanların öz seçimidir. Biz heç kəs gedib evindən çağırmırıq. Biz də heç kəs evindən çağırmırıq. Cəm halında danışdınız ona görə. Bəli, Xeyrətli müəllim. Valla mən istəyirdim, şey olması da qonaqsız mənim kimi. Və sizin şəxsiyyətinizdən mənim işim yoxdur. Ömrü boyu ekstrasensdəndir, mən bilməmişəm. Və heç bir ekstrasens mənə öz biliklərini inandıra bilməz. Mənə izah edin görün, niyə bu adamlar dinə gedirlər bu tərəf? Məsələn, ekstrasensə gedirlər, belə şeylər, falçaya gedirlər. Ekstrasenslə dinin... Yox, yox, sual verirlər, o sual verir. Mən də cavab vermişəm ki, cahillikdən. Bu, biz bilirsiniz hansı millət, savadsızlıqdan. Biz bilirsiniz hansı millətik, millətimiz çox yüksəkdir, çox, o türkləri demir, çox yücədir, bunu bildik və böyük hörmətim var. Biz gəlin Məmməkuzadə millətik. Bu millət 100 ildir ancaq kəsubunu dəyişir. Bu millət 100 ildir qalsıqını dəyişir. Qutarım bu ekstrasensular. Bax siz mənə ağır verə bilər, bax qulaqsın. Bayaq dediniz çıxılmaz vəziyyət. Çıxılmaz vəziyyət dediniz. Çıxılmaz vəziyyət, məsələn mən qocalmışam da, indi qoca sayılıram da, 70 yaş keçmişəm. Heç kim inanmır doğru, mən özümdə inanmıram. İndi pul qazana bilmirəm heç kür. Çünki bu yaşdan sonra insanlar işləyə bilmirlər, işə götürmürlər və pul qazana bilmir. Və tutaq ki, mənim ailəmdə qızıma məsələn ev lazımdır, yoxdur evi. Ağlaşmadır, məsələn. Məsələn deyirəm, ayın söhbət məndən getmir. Çıxılmaz vəziyyətdir. O evi 250 min lirə, mən ona necə alım? Çıxılmaz vəziyyətdir və sən oradan heç vaxt çıxa bilməzsən. Heç vaxt bu pulu sən götürə bilməzsən. Gəlin, real danışıq. Təbirsiniz, siz 100 dənə ekstrasens gəlsin, indi mən ev alıb verə bilməzsən. Biz də onu deyirik ki, siz 70 yaşında düşünməli deyildiniz ki, mən qızım ev alıb. Mən düşünmüşəm, almışam hamısını, ev almışam. Mən özümdən getmir söhbət. Sadəcə olaraq çox pisdir, misal Xurşovqadır, yaşaya bilmir. Misal üçün, misal üçün deyirəm. Mən onların hamısını fikirləşmişəm və almışam da. Söhbət ondan getmir. Axı çıxılmaz vəziyyət hal-hazırda. Evdən, məsələn, tutaq ki, şeylər gəzir, nədir o, böcəklər gəzir, məsələn, siçan gəzir, çıxır evə. Belə evdə yaşamaq olar, məsələn. Sən çıxılmaz vəziyyətdəsən. Belə bir qənaəti gəldi ki, çıxılmaz ona vəziyyət görə. Maddiyyətlə bağlı olan vəziyyətdir. Bütün digər vəziyyətlərdən çıxış yolu var, maddiyyətlə bağlı. Çıxış yolu yoxdur. Mən demək istədiyim odur ki, demək, heç bir mənəvi məsələlər bizim üçün çıxılmaz vəziyyət deyil. Çıxılmaz vəziyyət yalnız maddiyyatla bağlı. Məndən başqa hamı dedi, mən onu deyəm. Mən sizə bir şey deyim. Deyin. Mən dedim maddi ki, necə deyim? Məyyən yaş dövrü nə qədər çıxılmaz vəziyyətdən adamlar biraz... Maddiyyatdan başqa çıxılmaz vəziyyət yoxdur. Amma mənə daha çox... Yəni, amma o yaşdan sonra... Nədir digər problem? Pul olan adamın başqa nə problemi ola bilər?
olan adamın, mən deyəsən Bill Gates'in boşanım ama pulu olan adamın yaşama problemi. Bill Gates'in ailəsi dağıldı ama ondan çox pulu olan yoxdur. Onun için çıxılmaz vəziyyət deyil de axı. Yo, çıxılmaz vəziyyət deyil de söhbət. Bir dənə o deyir ki, onun için çıxılmaz vəziyyət olmaya bilər o. Ama yani pul her şeyi həll eləmir axı. Başa düşdüm her şeyi həll eləmir. Pul çıxılmaz... çox adamın başını aparır. Başı... Aşağı aparsın da neyin başı? Başı usul, yok yok. Bugün axı nə baş... Başı qarab olur. Bugün nə baş sayılır, nə ayaq sayılır, nə qol sayılır. Allah sayır. Ancaq cibdəki pul sayılır. Məhəmməd Peyğəmbər sayır. Siz, mən rastlaşmışam. Bilirsiniz neyin? O pullu adamlarla rastlaşmışam. Məlim, bilirsiniz necədir? Pul qazana bilməyən insanlar, pul qazanan insanları yuxarıdan aşağı baxır ki, onun pulu var, adamlar saymır. O pulu ağılla qazanır, göydən düşmür. Sənə elə gəlmə. Azərbaycanda heç kəs ağılla pul qazanmır. Onları qoy qırağa. Kimləri qoysun, nə qırağa? Bir şey deyil, hamını qaralamaq pul qazanmaq da olmaz. Tamam, başqa bir şeydir. Pul qazanan insanlar bizim insanlar çoxdur. Dünyanın her yerinde var. Ne oldu? Yaxşıda pul. Ama burada değil. Anladın mı? Ne? Həmin o pulu qazanmaq indi hər nə yolu olur olsa, o da bir ağıl tələb eləyir ki, yəni o situasiyadan çıxıb kimlərisə ələ alıb, yəni əlinə keçirmək, qazanmaq. O da bir ağıl. Bəzən bizlik lazım. Mənim dediyim, müəllim, akademik səviyyədə bilik ağıl deyil. Pul qazanmaqsa təhsil bazarı. O bizlərdir tez pul qazananlar. Aydındır. Bacarmaq da nə deməkdir? Ağlıqı işlədirsən. Tülkü bazarı, olsun, tülkü bazarıqlı olsun. Deyil. Fərqi yoxdur. Tülkü bazarıqlı deyil. Onu da beynindən gedir də söhbət. Yox, o beyin işi deyil. Beynindən gedir. Beynindən gedir. İnsanı idarə edən onun fikirləri də düşüncələri. Beyin insana xidmət eləməlidir, cəmiyyətə xidmət eləməlidir, qazanmalıdır. Hamıya faydalı olmalıdır. Siz dediklərimiz özləri üçün yaşayır və özləri aparır. Var, kim üçün yaşayır? Ki, bacarır. İnsult keçirir. Özünə günahlaya bilməyən başqasına nə günahlayacaq? Sadəcə olaraq dediyim odur ki, o da bir beyin tələb eləyir. Məsələ yani, nədir? Beyini işlədib, o formatda, yəni hər nə yolla olur olsa, o da bir o vəziyyətdən çıxmaq. Məsələ nədir? Məryəm xanım söylədi və mən bu fikirlə də çox razıyım ki, insan dayanmadan özünü inşa eləməlidir. Bütün situasiyalarda. Bizim psixoloqlarımız bunu yaşla bağladılar, bunu müxtəlif hadisələrlə bağladılar. Əlbəttə, yaşın da burada çox böyük rolu var. Dünən sənin üçün çıxılmaz görünən biri, şimdi gülməli görünə bilər. Bu da var, bu aspekt də var. Amma bütünlüklə gəldik, əsas məqama çıxdıq ki, bizim içimizdəki mənim vəziyyəti necədir? Biz onu sağaldırıq mı? Biz vaxtaşırı onu həkimə göstəririk mi? İçimizin məninin bir həkimi var. O da psixoloji yardım mı deyək, mənəvi yardım mı deyək? Nə cür siz adlandıraq? Bəzilər onu relaks yolu ilə eləyir, bəzilər onu başqa cür eləyir. Amma bütün hallarda içimizdəki mənin də bir dincə ehtiyacı var. Bir o mənin özünü göstərməsi üçün meydan yaradılmasına ehtiyacı var. Biz nə qədər bunun üzərində işləyirik? Biz hər şeyə vaxt tapırıq, biz hər şeyə pul da tapırıq. Amma içimizdəki mən dinləmək, içimizi dinləyib də onun istəklərini, onun böyüklüyünü təqdim eləyə biləcək meydanın yaranması üçün də cəhd eləyə bilərik. Amma bütün bunlar qalır bir qıraqda və çox açıq deyək ki, xırda məişət problemləri və yaxud qayğıları, məişət qayğıları, bəzən onların dözülməz asanlığı belə bizim mənimizi sarsıdır. Məni sarsılmış insan həm də təhlükəlidir cəmiyyət üçün, həm də təhlükəlidir öz yaxınları üçün, həm də təhlükəlidir gələcək üçün. Çünki məni sarsılmış insanın içindəki avantura və yaxud da sərsəmlik böyük fəlakətlərə yol aça bilər. Və bu çox ciddi bir, eyni zamanda psixoloji, deməzdim xəstəlikdir, amma bütün hallarda böhran, mənim böhranı başladısa, artıq cəmiyyət üçün ziyanlı ola biləcək insan tipi formalaşır. Və bu hallarda, bu situasiyalarda elmi yanaşma qalır təbii ki bir qıraqda. Və bütün qeyri-elmi nə varsa, sanki fövqəl gücə malik, sanki fövqəl nəyisə eləyə biləcək, qüvvələr işə düşür. Bax, burada sözün əsl mənasında çox ciddi bir maniyələr, ciddi bir hasarlar qarşımızda var. Bu hasarlar aşa biləcək bir böyük mənə ehtiyac var. Çalışaq mənimizi böyüdək. Görüşərik. Min bərəkət halal nimət və Z Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözünə baxdınız.